Salam dəyərli izləyicilər, bugünkü videomda sizlərə əvvəlki videolarda soruşduğunuz bir sualla bağlı cavab verməyə çalışacağım. Belə ki, bir çox şagirdlər bizdən onu soruşur ki, tarix dərslərini necə öyrənim, tarix dərsini necə yadda saxlayım? Bəli, etiraf edirəm ki, tarix dərsləri çətindir. Nə üçün çətindir? Çünki ona görə ki, tarix dərsinin proqramı çoxdur. Dövlət İmtahan Mərkəzinin fənləri içərisində ən çox proqrama malik olan tarix fənnidir. Və həm ikinci, həm üçüncü qruplarda tarix dərsinə aid suallar var. Həmin suallar həm Azərbaycan tarixi, həm ümumi tarixlə bağlıdır. Birinci nə etməliyik? Birinci dərslik seçimində diqqətli olmalıyıq. Əgər Təhsil Nazirliyinin dərslikləri sizə çox çətin gəlirsə və vaxt itkisinə səbəb olursa, bu zaman siz alternativ yazılmış müəllif dərsliklərindən istifadə edə bilərsiniz. Həmin dərsliklərin üstünlüyü ondadır ki, burada 6-cı sinifdən 11-ci sinifə qədər məlumatlar bir yerdə toplanıb və sizin vaxt itkinizin qarşısı alınır. Bəs hansı dərsliyi seçəsiz? Bu barədə çox təəssüf ki, reklam olmasın deyə mən məlumat verə bilməyəcəm. Amma siz araşdırsanız, bu barədə müəyyən qənaətə gəlmiş olarsınız. Ən çox istifadə edilən, ən çox müraciət edilən müəllif dərsliyindən istifadə etmək olar. Bundan əlavə, siz dərs oxuyarkən müəyyən səhvlər edirsiniz. Bu səhvləri aradan qaldırsanız, dərs effektiv olaraq yadınızda qalacaq. Səhvlər nədən ibarətdir? Birincisi, dərs oxuma şəraiti. Evdə əgər ayrıca bir dərs oxuma otağınız yoxdursa, çalışın elə bir vaxtlarda tarix dərsini öyrənin ki, həmin vaxtlarda evdə maksimum sakitlik olsun və yaxud özünüzə bir sakit, belə deyək, yer ayırın, həmin yerlərdə dərsi öyrənməyə çalışın. Musiqi qəti dinləməyin. Musiqi dinləyərkən beyin artıq digər bir hissəsi həmin musiqiyə köklənir. Musiqi dinləyə-dinləyə dərs öyrənmək nəticəni azaldır və yaxud əgər səsin qarşısını almaq istəyirsinizsə, musiqi dinləyəcəksinizsə, bu sadəcə sözsüz bir musiqi olsun və sakit bir, həzin bir musiqi olsun. Bundan əlavə olaraq dərsi öyrənərkən qeydlər aparmaq lazımdır. Bu mütləqdir. Bir dərsi 3 dəfə, 4 dəfə oxuyub yadda saxlamaq imkanı hər kəsdə yoxdur. Və yaxud bir dərsi bir dəfə oxumaqla da dərs öyrənmək çətindir. Amma dərsi öyrənən öyrənə müəyyən qeydlər aparsanız, ola bilər 2 dəfəyə həmin dərsi öyrənə bilərsiniz. Və mütəmadi olaraq siz təkrarlar etməlisiniz. Bunun üçün əvvəlki dərsləri götürüb yenidən təkrar etməlisiniz və həmin dərslərə aid yazdığınız qeydlərə baxmalısınız. Test məsələsində diqqətli olmalısınız. Test yalnız mən tövsiyə edirəm Dövlət İmtahan Mərkəzinin sinif testlərini və toplu testləri ki, digər müəllif testləri sadəcə vaxt itkisidir və bir gündə 150-200 test işləməkdənsə, bir gündə 70-80, maksimum 100, amma effektli test işləmək daha ağıllıdır, daha uğurludur. Sonra səhvlərdən biri odur ki, səhvlərinizi yenidən işləmirsiniz. Ola bilər hazırlığa gedirsiniz, ola bilər hazırlığa getmirsiniz, müstəqil şəkildə hazırlaşırsınız. Amma test 70 təsəvvür edək test var. 70 testdən tutaq ki 15 səhviniz var. Həmin səhvləri həmin gün və yaxud səhərsi gün və yaxud bir neçə gün sonra işarələnmiş şəkildə yenidən işləsəz və həmin səhvləri düzəltmiş olsanız artıq sizin probleminiz qalmayacaq. Bundan əlavə çalışın Dövlət İmtahan Mərkəzinin əvvəlki illərdə keçirdikləri sınaqlar, həmçinin qəbulların suallarını tapasınız və həmin sualları da işləyəsiniz. Çünki Dövlət İmtahan Mərkəzinin bazasında olan suallar bir neçə ildən bir yenidən təkrarlanır bu və ya digər formada və artıq qəbula aid müəyyən beyninizdə təsəvvür olmuş olacaq. Qorxulu bir şey deyil tarix fənni, sadəcə biz qorxularımıza üstün gəlməliyik. Necə?
dediyim yollardan istifadə etmək şərti ilə. Demək, bir daha qısa olaraq sizə xatırladım. Dərslik seçimi, bu çox önəmli şeydir. Dərs oxuma şəraiti, bu da çox önəmli, vacib məsələdir. Dərs oxuyarkən maksimum səssizliyə nail olmaq lazımdır. Əgər buna nail ola bilmirsə, həzin musiqi dinləyə-dinləyə dərsi öyrənməliyik. Həmçinin test məsələsində çox diqqətli olmalıyıq. Qeyri müəlliflərin, peşəkar olmayan insanların müəllif testlərini istifadə etməklə siz sadəcə vaxt itirəcəksiniz. Dövlət İmtahan Mərkəzinin toplu testlərini və həmçinin sinif testlərini istifadə etməklə, onları yazmaqla, bəli, bir testi bir neçə dəfə təkrar-təkrar yazın, bundan çəkinməyin. Siz effekt əldə edəcəksiniz. Yol kifayət qədər asan və sadədir. Sadəcə özünüzdə iradə tapıb bu testləri dediyim şəkildə həll etməlisiniz. Dərsləri dediyim şəkildə öyrənməlisiniz. Onda tarix fənni sizin üçün asan olacaq və ən çox bal əldə etdiyiniz fənlərdən biri tarix fənni olacaq. İnanmırsınızsa sınaya bilərsiniz. Hər birinizə uğurlar arz edirəm. Növbəti videomuzda görüşənə qədər, əgər videonu bəyəndinizsə, bəyənməyi və paylaşmağı unutmayın. Təşəkkür edirəm. Növbəti görüşlərə qədər.